Ölkə boyu 2007-ci ilə qədər verilən bələdiyyə torpaq sənədlərinin tanınması və onlar üzrə işlər aparılması ciddi problemdir. Vətəndaşlar evlərini qanunləşdirə bilmir, sahibkarlar bizneslərini. Vətəndaş və sahibkarlar mülkiyyətlərini kapital kimi istifadə edə, girov qoya, kredit götürə bilmir. Əlavə olaraq deyim ki, tam məskunlaşdırılmış kənd təsərrüfatı və örüş sahələrində sənədləşdirilmişləri də aparmaq olmur, bələdiyyələr böyük əziyyətlərlə üzləşir. Əsas kimi 63-cü ilin Sovet xəritəsi götürülür. Bir kəndin ortasında və yaxud yaşayış evləri ilə əhatə olunmuş torpaqlar belə örüş sahəsi kimi nəzərdən keçirilir. Bələdiyyələr o əraziləri vətəndaşa ev tikintisi üçün də verə bilmir. Sual olunur ki, düz kəndin və ya digər yaşayış massivlərinin ortasında 2-3 hektarlıq örüş sahəsi ola bilərmi? Mən istərdim ki, bu məsələ ilə bağlı da bələdiyyələrə müəyyən köməkliklər göstərilsin ki, bu məsələlər qanunləşdirilsin. Rayonlar üzrə elektron xəritələrin gecikdirilməsi normal inkişaf və planlaşdırma üçün ciddi problemlər yaradır. Bələdiyyələr xəritə olmadan öz torpaqlarını tanıya bilmir, icarəyə verə və idarə edə bilmir. İllərdir eşidirik ki, elektron xəritələr təqdim ediləcək və illər də bitmir. Bu məsələlərin bir izahı da mütləq ki, olmalıdır. Mən istərdim ki, həm Ədliyyə Nazirliyi, həm Parlamentin Profil Komitəsi, Əmlak Məsələləri Dövlət Xidməti və onun tabeliçiliyində olan xidmətlərlə bu problemləri müzakirə etsinlər. Digər bir problem isə Əmlak Məsələləri Dövlət Xidmətinin tabeliçiliyində olan Reyestr Xidmətinin torpaq əmlak çıxarışları üçün 2 dəfə 125 və 235 manat, ümumilikdə 360 manat ödəniş almasıdır. Sonuncu mərhələdə imtina verilir və ödəniş geri qaytarılmır. Bələdiyyələr bu məsələlərdən bağlı bir neçə dəfə mənə də müraciət ediblər, amma əminəm ki, onlar çox gözəl bilir ki, konkret yerlər üzrə təqdim edilən sənədlər sonunda geri qaytarılacaqsa və yüzlərlə təcrübə varsa, o zaman bu sənədləri niyə qəbul edir? Çünki konkret yerlər üzrə problemlər onlara məlumdur. Demək, növbəti məsələ bələdiyyələrin sərəncamında olan torpaq sahəsinin təyinatı örüş olduğu halda qanunsuz əkin sahəsinə çevrilmiş sahələr də sənədləşdirilə bilmir və bələdiyyələrin inkişafı üçün bu ciddi problem yaradır. Bələdiyyələr bu torpaqların örüş sahəsinə qaytarılması üçün müraciət edir və imtinalar gəlir. Burada heç bir məntiq də yoxdur. Ya ərazi örüş sahəsinə, yəni əvvəlki statusuna qaytarılmalı, ya bu sənədlə sübut olunmalı, ya da təyinatı dəyişdirilməlidir. Bu məsələ havadan asılı qalır, narazılıq yaradılır və bələdiyyə də fəaliyyət göstərə bilmir. Əmlak məsələləri dövlət xidməti ilə bu məsələ də müzakirə olunarsa çox faydalı olardı. Torpaq sürüşmələri haqqında da bir neçə kəlmə demək istəyirəm. Vətəndaş sahibkar torpaq sahəsi alır və onun koordinatları dövlət haqqında çıxarışda qeyd edilib. Amma elektron vasitələrlə yerlər yenidən ölçülür və torpaq sahəsi bəzən 10 metrlərlə sürüşür. Nəticədə vətəndaşlar və sahibkarlar arasında münaqişə yaranır. Elə sahələr var ki, torpağın qiyməti çox bahadır və heç kim bir qarış yerini belə güzəştə getmək istəmir. Bu sahədə olan narazılığı və problemi həll etmək üçün hansı addımlar atılır, nələr edilir və nələr ediləcək, həll yolu nədir kimi suallara da cavab gətirilsə çox yaxşı olardı. Bu dediyim məsələlər doğrudan da bələdiyyələrin inkişafı üçün ciddi problemlər yaradır və əminəm ki, bu məsələlərin müzakirəsini birlikdə edə və profil təşkilatlar da bunun həlli ilə məşğul ola bilər. Təşəkkür edirəm, hörmətli xanım sədir.